Milli Məclisin sədri Sayiba Qafarova Milli Məclisin iclasında başçılıq etdiyi nümayəndə heyətinin fevralın 1-dən 7-sinədək Baltikyanı ölkələrə rəsmi səfəri barədə məlumat verdi. O dedi ki, Latviya, Litva və Estoniya Şərqi Avropanın Böyük siyasi əhəmiyyətə malik olan bölgəsində yerləşir. Hərus ölkə Avropa İttifaqının və NATO-nun üzvüdür. Keçirdiyi görüşlər barədə danışan Səhibə Qəfərova dedi ki, bütün görüşlərdə 44 günlük vətən müharibəsində Azərbaycanın əldə etdiyi qələbədən sonra regionda yaranmış yeni reallıqlar barədə məlumat verib artıq münaqişə tarixdə qalmışdır və işğaldan azad olunmuş ərazilərdə bu gün geniş miqyaslı quruculuq və bərpa işləri həyata keçirilir. Bildirdim ki, Ermənistan işğal altında saxladığı bütün şəhər və kəndlərimizi veran qoymuş, tarixi, mədəni və dini abidələrimizi məhf etmişdir. Azərbaycanın regionda daimi sülh və təhlükəsizliyin təmin olunmasını istədiyini, bu məqsədlə suverenliyin və ərazi bütövlüyünün qarşılıqlı tanınması, sərhədlərin delimitasiyası və demarkasiyası prosesinə başlanması, bütün kommunikasiyaların bərpası və münasibətlərin normallaşmasına gətirib çıxaracaq sülh sazişinin imzalanması barədə Ermənistana bir sıra təkliflər verdiyini diqqətə çatdırdım. Bu il 30-cu il döyümü tamam olacaq Xocalı soyqırımı haqqında düşüncələri hələ bölüşdüm və Latviya, Litva və Estoniya parlamentlərinin Azərbaycanla dostluq qruplarının bu bəradədə verdikləri bəyanatların ölkəmizdə yüksək qiymətləndirdiyini bildirdim. Söhbətlər zamanı mən ölkəmizin həyata keçirdiyi layihələr və mövcud investisiya imkanları barədə də məlumat verdim. Zəngəzur dəhlizinin strateji əhəmiyyətindən danışaraq qeyd etdim ki, bu dəhlizin açılması nəinki region, həm də Avropa İttifaqının üzvü olan ölkələr üçün yeni imkanlar yaradacaq. Azərbaycanın Avropa İttifaqı ilə əlaqələri haqqında məlumat verərək bildirdim ki, Avropa İttifaqı ilə yeni tərəfdaşlıq sazişi üzrə danışıqlar son mərhələdədir və sazişin 90%-nətdən çoxu artıq razılaşdırılmışdır. Avropa İttifaqı ilə enerji sahəsində əməkdaşlıq da böyük əhəmiyyət kəsb edir. Azərbaycan neftlə yanaşı həm də Cənub Qaz dəhlizi vasitəsilə Avropanı qaza təchiz edir. Bu isə Avropanın enerji təhlükəsizinin təmin edilməsinə mühüm dəfə verir. Hörmətli həmkarlar. Baltikanı ölkələrdə rəsmi görüşlər ilə yanaşı nümayəndə heyətimiz bir sıra tədbirlərdə də iştirak etdi. Biz Latviyanın paytaxtı Riga şəhərində Azadlıq abidəsini ziyarət etdik və abidənin önünə əklid qoyduq. Həmçinin Latviya Milli İncə Sənət Muzeyində və Latviya Milli Kitabxanasında da olduq. Parlament nümayəndə heyəti Litvanın paytaxtı Vilnius şəhərində Antaklino məzarlığında 1991-ci il 13 yanvar qurbanlarını xatirəsinə ucadılmış abidəni ziyarət etdi və abidənin önünə əklil qoydu. Estoniya Respublikasında rəsmi səfər çərçivəsində biz həmin ölkənin paytaxtı Tallinn şəhərində Elektron Estoniya brifinq mərkəzini ziyarət etdik və mərkəzin fəaliyyəti ilə tanış olduq. Hörmətli deputatlar, hesab edirəm Milli Məclis nümayəndə heyətinin Baltika ölkələrinə rəsmi səfəri uğurlu oldu. Spiker görüşlərdə onu da bildirib ki, Azərbaycanın Avropa İttifaqı ilə yeni tərəfdaşlıq sazişi üzrə danışıqlar son mərhələdədir və sazişin 90%-nə çoxu artıq razılaşdırılıb. Avropa İttifaqı ilə enerji sahəsində əməkdaşlıq da böyük əhəmiyyət kəsb edir. Azərbaycan neftlə yanaşı, həm də Cənub Qaz dənizinin vasitəsilə Avropanı qazla təchiz edir. Bu isə Avropanın enerji təhlükəsizliyinin təmin edilməsinə mühüm töhfə verir əmli bir istiqamətini təşkil edən parlamentlər arası əlaqələrin inkişafı yollarını nəzərdə keçirmək idi. Hörmətli həmkarlar, nümayəndə heyətimizin Baltikyan ölkələrinə səfəri Latviyadan başladı, daha sonra Litva və Estoniya ilə davam etdi.